Türkiye, Azerbaycan, Amerika Birleşmiş Devletleri'nin, İspanya, Macaristan, Rumunya ve Şimali Kipr Türkiye Respublikası temsilcilerinin iştirakiyle Beynəlxalq İşıq 2015 hərbi xilas etmə təlimləri başlanıb. Türkiye Sağlık Qüvvələrinin baş qərargahından edilən açıqlamaya göre Konya'da keçirilən təlimlərin məqsədi birgə axtarış xilas etməyə yaxın hava desteği, dinamik hədəfləmə və digər ssenarilər çərçivəsində təlimləri təkmilləşdirməkdir. Türkiye'nin Konya şehrinde Azerbaycan ve Türkiye Hərbi Hava Qüvvələrinin Turaş Şahin'e 2015 birgə təlimleri devam edir. Qardaş ülkenin pilotları birbirinin istifadəsində olan hərbi təyyarələri de sınavdan keçirirlər. Azerbaycanlı pilotlar bu dəfə F-4 tipli qırmızı bombardmancı təyyarələri idarə ediblər. Təlimlərdə ilk olarak Azerbaycan ve Türkiye təyyarələri hədəflərə hücum edərək yerdeki müdafiə sistemlerini vurublar. Dəqiq ateşli hədəflər sıradan çıxarılıb. Sonra şərti düşmən ərazisində qalan bir pilot xilas edilib. Əraziyə ilə iki helikopterdən düşən əsgərlər ətrafı mühafizə edilib və pilot helikopterə mindirilib. Sonda helikopterlərin yerə yeməsinin təhlükəli olduğu vəziyyətdə düşmən ərazisində qalan pilot xilas edilib. Bu dəfə helikopterdən xüsusi iplə yenən əsgərlər yaralı pilotu xərəyə qoyaraq xilas ediblər. Azərbaycan Hərbi Hava Qüvvələrinin 4 ədəd Mi-17 döyüş nəqliyyat helikopterləri Türkiyədə IŞİQ 2015 beynəlxalq axtarış xilas etmə təlimlərində fəal iştirak edirlər və bu təlimlər çərçivəsində əməliyyatların yerinə yetirilməsinə cəlb olunublar. Ötən gün birgə təlimlər çərçivəsində müşahidə və media turu keçirilib. Təyyarələrin birlikdə təhlükəsiz uçmalarını təmin edəcək üsullar reallaşdırılıb. Uçuş qabiliyyətinin artırılması məqsədilə ciddi sınaqlar keçirilib, qarşılıqlı təcrübə mübadiləsi təmin edilib. Azərbaycan Hərbi Hava Qüvvələrinin 3 ədəd Mi-29 qırıcı, 3 ədəd Su-25 hücum, İl-76 hərbi nəqliyyat təyyarəsi və 4 ədəd Mi-17 helikopteri təlimlərdə iştirak edir. Martın 2-sində başlayan təlimlər aprelin 13-ünə də davam edəcək.